Proqramımızı davam etdiririk. Studiyamızın qonaqları var və düşünürəm ki, incəsənət sevənlər ekrana bir balaca yaxın əyləşsinlər. Çünki haqqında danışacağımız mövzu hər birinizin diqqətini çəkəcək. Söhbət çox maraqlı bir sərgidən gedir. İz sərgisindən. Adı da kifayət qədər samballıdır və böyük bir məna daşıyır. Bəli. Qeyd edək ki, bu Q Galeri galeriyasında keçirilib bu sərgi. Səbinə mən də onu əlavə edeyim sözlərini. Və bu sərgi ilə bağlı biz studiyamıza qonaqlarımızı dəvət etmişik. Ümumiyyətlə sərginin məqsədi, məramı nə idi? Ətraflı məlumatı elə qonaqlarımızın dilindən eşidəcəyik. Qonaqlarımız isə Arts Council Azərbaycan təşkilatının rəhbəri Dadaş Məmmədov və Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Təsviri Sənət Kafedrasının müəllimi, Azərbaycan Rəssamlar İttifaqının Arts Council Azərbaycan təşkilatının üzvü rəssam Röyə xanım Həsənidir. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Xoş gördük. Salamlayırıq sizi. Hər ikinizə təbrik edirik. Bu uğurunuz münasibətilə 27 əsərdən ibarət İz adlı bir sərgi təşkil olundu. Röyə xanım, necə ortaq qərara gəldiniz? Təklif kimdən gəldi? Dadaş müəllim sizə təklif etdi, yoxsa necə? Təbiidir ki, bu Röyə xanımın öz təşəbbüsüdür. Röyə xanım artıq 3 ildir ki, bu kolleksiyanı hazırlayır və çox gözəl bir konsept üzərində çalışırdı və nəticə gördüyünüz kimi möhtəşəm bir sərgi ərsəyə gəldi. Düşünürəm ki, bu kimi layihələri yəni hazırlamaq çətin olması ilə yanaşı, həm də böyük məqsəd daşıyır. Təbiidir, təbiidir. Böyük mesajı var. Böyük bir konsepsiyası özündə izah edir ki, nədən gəlir söhbət. İndi düşünürəm ki, Röyə xanım bu barədə daha ətraflı danışacaq. Amma Röyə xanım bizim təşkilatın fəal üzvü olduğu üçün, yəni bizim rəssam komandamızın fəallarından olduğu üçün, yəni biz bu layihəni birgə eləməyə məniyyətlə dəvəti məniyyətlə qabıl etdi və böyük məniyyətlə bu layihədə iştirak etdi. Düşünürəm ki, çox möhtəşəm bir sərgi oldu. Xüsusilə qeyd etmək istəyirəm ki, Röyə xanım çox istedadlı rəssamdır və fəallıqla yanaşı istedadlı və produktiv rəssamdır. Yəni, sanki zamanın nəbzini tutmağı bacarır. Mən belə deyərdim Röyə xanımın çəkdiyi bu əsərlərə baxanda Azərbaycan mədəniyyətində, tarixində irsində iz qoymuş insanları məhz bu şəkildə gənc nəslə tanıtmaqdır. Həm də düşünürəm ki, sizin məqsədiniz və məramınız istəyərdim. Elə iz sərgisi haqqında özünüz bizə bəhs edəsiniz. Bəli, iz sərgisi 3 il ərsəyə gəlib. Yəni, iz sərgisi üçün əsərlərim 3 ildir onları işləyirəm. Bəli. Və məqsədim də o idi ki, bizim mədəni irsimizi tanıtmaq, qorumaq, inkişaf etdirmək, gələcək nəsilə ötürmək. Mən özüm pedagogam və görürəm ki, tələbələrə bu çox ehtiyacdır. Yəni, tələbələr tanış olmalıdırlar, bilməlidirlər. Və əlbəttə ki, sərgi zamanı bir neçə gün sərgi keçdi və bir çox gənc nəsildən bir çox tələbələrim də oldu, başqa universitetlərin tələbələri də oldu, gəldilər, tanış oldular, bir-bir danışdım, göstərdim. Hətta onlar özləri də deyirdilər ki, biz özümüz də internetdə açırdıq, baxırdıq, maraqlanırdıq, çox maraqlı gəldi. Və orada nəinki portretlər də var idi, bizim karifeylərimizin portretləri, həm də Azərbaycanın peyzajları da var idi. Yəni biz Qarabağa getdik, Qarabağ silsiləsindən idi və çox maraqlı keçdi. Çox gözəl bir sərgi idi. Ümumiyyətlə, 3 ildə hazırlaşırsınız. Bu sərgi üçün 3 il çox yetərincə bir zamandır və bu zaman kəsiyində də bu əsərləri yaratmaq neçə əsər idi sərgidə? 27 əsər idi. 27 əsər idi, bəli. 3 il ərsində ərsəyə gələn 27 əsər. Hər bir portreti işləmək üçün ona hazırlaşmaq lazımdır. Yəni, həmin dahi bir insanın həyatını öyrənmək, o verilişlərə baxmaq, məlumat toplamaq, bəli, onlar hamısı vaxt lazımdır, ona vaxt sərf eləmək lazımdır. Çox uğurlandı, yer gəlmişkən. Bax, kadrlar da gedir Röyə xanım. Biraz əvvəl Arif Məlikovun dəyərli bəstəkarımızın portreti. Bir balaca bir tarixçəsi də var. Arif Məlikov özü də rəsim çəkməyi sevirdi. Bəli, o da bir rəssam idi, çox gözəl bir rəssam idi. Əslində, həmin məhz bu əsərdən başladı bu kolleksiyanın ziyası. Məsələ bu əsər oldu. Balaca bir tarixçəsi var, istəsəz danışa bilərəm. Buyurun, buyurun. Mən magistraturada oxuyanda, İncəsənət Universitetində pandemiya dövrü idi və biz hamımız evdə oturmuşduq, bəli, evdə qapanmışdıq və bizim universitetin çox maraqlı layihələri var idi.
bizim kafedra müdürümüz zəng vurdu, dedi ki, belə bir layihə var mədəniyyət kanalında, evdə qal, evdə yarad, istəyərsən qoşulmaq. Mən əlbəttə ki, hər zaman razılaşıram, çünki mənim üçün yaradıcılıq öndədir. Rüyaxan çox fəal. Və dedi ki, biz başlayırıq bəstəkarlardan, Arif Melikovun portretidir, nə formada istəsən, hansı ölçüdə istəsən işləyə bilərsən. Mən də iri ölçüləri sevirəm, yəni iri ölçü tabloları, kətanları çox sevdiyim üçün fikirləşdim ki, böyük bir iş işləyim. Başladım araşdırmağa, bir iki həftə ona vaxt sərf elədim. Bir çox adamlarla görüşdüm, Arif Melikov haqqında danışdıq. Bilirsiniz necə, bu məlumatı toplayanda nəinki Arif Melikovdan, hətta o insanların özündən də çox şeylər gördüm, götürdüm. Çünki həminki insanlar o qədər maraqdan danışırdılar, nostalgiya hissləri var idi, keçmişə qayıdırdılar. Onların daxili aləmindən mən gördüm ki, necə bu insan böyük insandır ki, çox təqdirə layiqdir bu addımınız, amma burada bir məqam var. Bu, bax, Arif Məlikov olsun, biraz əvvəl Nəsibə Zeynəlov və digərləri daxili aləmini göstərməyə çalışmışsınız. Məncə də öz şəxsi görüşümü söyləyirəm. Məncə də çox gözəl alınıb. Yəni, bütün bu çizgilər olsun, baxışlar olsun, Arif müəllimin son vaxtları idi özü, o şəkili vermişsiniz. Ümumiyyətlə, qaleriyanın məqsədi məramı çox gözəldir. Bu tariximizi yaşatmaq, biraz əvvəl özünüz də söylədiniz gənclərimizə, bax, bunu ötürmək. Bəzi elə gənclərimiz var, məsələn, bilmir. Azərbaycan incəsənət ustalarında müəyyən məqamlardır, onların həyatında müəyyən. Ən gözəl incəsənətin dilinə siz çatdırmağa çalışırsınız. Bir şey qeyd etmək istərdim ki, Röya xanım mənə şəxsən sürpriz etdi. Çünki mənim xəbərim yox idi ki, atamın portreti də orada olacaq sərgidə. Həmin sərgi günü görəndə bir az təəccübləndim. Çünki çox gözəl bir hədiyə oldu mənim üçün. Atam Nazım Məmmədov, Azərbaycanın animasiyasının banisi olub və onun portretini o sərgidə görmək mənim üçün çox sevindirici bir hal idi. Röya xanım həm də bu cür diqqətli bir xanımdır. 27 əsərdən ibarət bu sərgini daha harada göstərməyi planlaşdırırsınız? Harada sərgiləməyi planlaşdırırsınız? Sərgi artıq yekunlaşır. Yekunlaşır, amma düşünürük. Təbiidir ki, bu hazır kolleksiyadır. Niyə də olmasın? Ölkədən kənar digər ölkələrdə də nümayiş edilir. Bəli. Çox istəyərdik ki, xaricdə də və nəinki bizim öz azərbaycanlarımız xarici vətəndaşlar da baxsınlar, bilsinlər, öyrənsinlər. Əlaxsus orada mənzərə janrında da bir neçə şəkillər var. O da Qarabağ. Qarabağımızdan gözəl bəli şəkillər var. Mütləq və mütləq Azərbaycandan kənarda da bunun sərgilənməsi vacibdir, yox? Mütləqdir. Biz bunun üzərində çalışacaq. İndi açığını deyim, biz tezə bitirdik bu hələm sərgi günlərdə. Təkliflər gəlir, maraqlı ideyalar var və düşünürəm ki, yaxın zamanlarda hansısa bir digər bir qaleriyada bunu, yəni xaricdə xüsusilə bunu nümayiş etdirmək imkan olacaq. Portret janrı ümumiyyətlə çox maraqlı bir janrdır və hər zaman insanları cəlb edir. Çünki o obrazları göstərmək, təkcə bir tabloya baxanda o insanın daxili aləmini görürük, onun həyatını görürük, canlama gəlir, bir film kimi gəlir, düzdür. Bir də bilirsiniz mənə nə maraqdır, Röya xanım, hansı formada, yəni hansı obrazda onları çəkəcəyinizə necə qərar verdiniz? Misal üçün, Nəsibə xanım Zeynəlovanı siz araşdırdınız, onun saysız hesabsız teatr tamaşaları olsun, kinoda, filmlərdə obrazları olsun. Çərçivə məsələsi də var. Bəli, yəni onun necə özünüzdə qərar verdiniz ki, bax, bu formada olacaq. Mənə nə gəlir ki, bu çətin bir proses oldu sizin üçün. Çox çətin bir prosesdir. Əslində, hər şey prosesin vaxtında olur da, yəni həmin an baş verir. Nə hiss edirsiniz? Nə hiss edirsə, hansı duyğularla başlayırsa iş, o zaman o rənglər də orada düşünmədən içdən gələn bir şeydir. Və məndə portretlər çərçivədən elə bir ki, sığmır, çıxır. Yəni, mən onu da özüm o cür eləmişəm. Sərhədlər yoxdur. O bir ideyadır, bəli. Konsepsiyası bu cür idi, bəli. Çərçivədən kənar, onun da ki, Röya xanım göstərmək istəyirdi. Bəli, bu cür formada işlədim. Məncə də
rəssamlarımız da var. Çünki çərçivə sığmır. Yəni, bu kimi şəxslər, yəni çərçivə sığmır, o çərçivədən kənardır. Yəni onu göstərmək istəyir. Bir də biraz o hər bir sənət adamının, hər bir rəssamın öz dəsti xətti. Məncə bu portretlərdə Röya xanımın artıq öz dəsti xətti çizilməkdədir. Röya xanımın öz dəsti xətti var, artıq hər bir əsərdə onu tanımaq olur. Yəni əsərinə baxaraq onun dəsti xəttini tanımaq mümkündür onu. Yəni bu çox belə maraqlı bir yanaşmadır və onun öz dəsti xəttidir və bununla da mən düşünürəm ki, bir də bir söz deyərdim. Əslində bu işlərin müəllifi mənəm, amma ki mənə elə gəlir ki, o karifeylərin bizə ötürdüyü bu enerji, onlar elə bir məni yaratdılar. Yenidən mən özümü başqa cür səmtdə gördüm. Əlbəttə ki, bu uğurlar təşəkkür edirəm. Təşəkkür edirik. Minnətdar arzulayırıq. Uğurlarınızın davamını diləyirik. İnşallah yenə sizi studiyamızda gözləyəcəyik. Qonaqlarımıza, daha doğrusu tamaşaçılarımıza xatırladaq ki, bu dəqiqələrdəki qonağımız Art Council Azərbaycan təşkilatının rəhbəri Dadaş Məhəmmədov və Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin təsviri sənət kafedrasının müəllimi, Azərbaycan Rəssamlar İttifaqının Art Council Azərbaycan təşkilatının üzvü rəssam Röya Həsənidir. Minnətdarıq, təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün.